Deməli, məhsullarım gəlib. Məhsullarımı sizlərlə birgə paylaşım edirəm. Hər dəfə sifarişlərin içərisində saç boyalarımız mütləq ki olur. Saç boyalardır. Bunlar qeyd edim ki, hər biri sifarişdir. Daha sonra burada sırf üzə qulluq məhsulları var. Bu məhsullarımız da sifarişdir. Daha sonra burada var bədən misti, krem sprey. Bu da bədən mistidir. Retinol seriyasının kremi. Daha sonra Skinny seriyasının qara nöqtələr və poralı dəri üçün olan kremi və 2 dənə maskamız. Bu elə bir maskadır ki, çənə altında buxaq varsa, buxağı yəni yığmaq üçündür. Belə qeyd edim ki, bunların hər biri bu məhsulların zakazlardır, sifarişdir.